Proqramımız davam edir. İndi isə bizim musiqili qonağımız olacaq. Opera və balet teatrının solisti, əməkdar artist Tural Ağasıyevi dəvət edirik. Bəli, biz hazırıq. Əşad öz həmkarını qarşılamağa getmişdi. Bəli. Mən ümumiyyətlə sevinirəm. Çox layiqli ifaçılarımız. Ümumiyyətlə Azərbaycan televiziyasında sevilən sənətçilər, gənc istedadlar yer alır. Bu gün də bu qəbildən sevilən ifaçılardan Azərbaycanımızın əməkdar artisti Tural Ağasıyevdir bizim qonağımız. Tural, sənin söylədiyin kimi həm opera və balet teatrının solistidir, eyni zamanda səhnət qoşunlarında da çalışır. Sabahınız xeyir olsun Tural. Sabahınız xeyir olsun. Çox sağ olun dəvətinizə görə. Və sizi aparıcı qismində birinci dəfədir sizin verilişinizdə iştirak edirəm. Və xanım sizi də təbrik edirəm. Doğrudan çox məsuliyyətli və doğrudan çox gözəl bir aparıcılardan biriniz olursunuz. Sağ olun, inşallah, olsun. İnşallah. Tural, hazırsansa o zaman səhnəni sənə verir. Buyurun. Buyurun. Vətən adlı bir gözəl musiqini dinləyəcək. Ey vətən. Torpağına baş əyərəm ey vətən. Meşələrin çətinlidir, gül çiçəyin ətirlidir ey vətən. Ey vətən, dağlarına düşən şehtdən çöllərinə Ey vətən.
Sən, təşəkkür edirik. Sözləri Aslan Abdullayevə, musiqisi Elzə İbrahimova məxsus olan bu gözəl əsəri vaxtilə Rəşid Beyputov çox gözəl səsləndirib. Flora xanım Kərimova repertuarından çox yadda qalan ifadə Tural. Minnətdarıq bu ifaya görə. Çox sağ olun. Xüsusilə qeyd eləmək istəyirdim bir anı ki, eşitdiniz müşahidi. Müşahid Dövlət Sənət Xidmətinin nümunəvi hərbi orkestrin müşahididir. Və buradan hər bir əməkdaşımıza, Dövlət Sənət Xidmətinin əməkdaşlarına, xüsusilə də bizim orkestrin əməkdaşlarımıza və baş dirijorumuza buradan da həmişə demək ki, bunu böyük bir fəxrlə və bunu böyük bir gururlə ifadə edirəm. Bu hissələrə biz də qoşuluruq. Çünki Azərbaycan televiziyası ilə sərhəd qoşunlarının bir neçə layihəsi olub. Şəxsən mən də orada iştirak eləmişəm. Çox məmnun qalmışam. Yeri gəlmişkən siz bu pandemiya dövrü heç amma yaradıcı insanlar çox belə deyərdim, mən belə deyərdim, məhsuldar işlədilər. Və bu yaxınlarda sizi Traviata'da gördük. Opera və balet teatrında. Opera balet teatrında Traviata. Demək olar ki, biz mövsümümüzü demək olar ki, açdıq. Təbrik edirik. Artıq oktyabrın birindən tam olaraq fəaliyyətə başlayırsınız. Bütün qaydalara uyğun şəkildə. Bu fürsətdən də istifadə etmək istəyərdim ki, tam aşarçılarımızı və sizi, əlbəttə ki, bizim gözəl aparıcılarımızı da biz elə ayın 10-u Fikrət Əmirovun Sevil operası nümayiş olunca. Gönlə günlərə qaldın bala. Orada mənim obrazım Əbdüləli bəydi. Bizim rejissorumuz bilet istəyir artıq. Necə araz? Rusça bir təbir var, deyir, perviriyyət, pervi imestə. İlk sıra, ilk yerlər. Mənə elə gəlir ki, bizim dəyərli insanlara həmişə böyük hürmətimiz var. Siz təki gəlin. İnşallah, çox sağ olun. Təşəkkür edin dəvətə görə. Mən tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, Turalla hələ sağollaşmırıq. Proqram boyu onun maraqlı, gözəl ifalarını eşidəcək.